Əziz dostlar, bax bu gördüyünüz adam Lənkəranın deputatı Rüfət Quliyevdir. Gəlin baxaq görək deputatımız nə deyir. Bu nə fikirdir? A, sən qeyri-qanuni seçilmisənsə, qardaş, mandatdan imtina elə. Şükür Allah, demokratik ölkəyə istəmirsən bu kürsüdə oturmağa. Mənim üçün şəxsən deyirəm ki, böyük fəxridir. Mən fəxrlə həm millət vəkili kimi özümü hiss eləyirəm, fəxrlə nişanı da sinəmdə taxıram, fəxrlə insanlarla da görüşürəm və mən deyirəm ki, mən qanunu seçilmişəm 4-cü dəfə. Qanunu demokratik, hə, ola bilər. Eşitdiniz də, zillət vəkili, üzr istəyirəm. Millət vəkili Rüfət Quliyev deyir ki, artıq 4-cü dəfədir ki, qanuni yolla Milli Məclisə seçilir. Bu da o deməkdir ki, Rüfət Quliyev düz 20 ildir ki, deputat kreslosunda oturur. Bəs yaxşı, bu deputat 20 il ərzində xalqın hansı problemini dilə gətirib? Gəlin buna baxaq. Bizim bəzi supermarketlərdə yeni növ fırıldaqçılıqlar başlayıb. Bəlkə də siz də eşitmişsiniz. Çox gözəl. Mən həmişə ümumiyyətlə şərq üsulu ilə gedən işlərə həmişə belə baxmışam ki, əla. Deməli, nədir? Baqquş satılır, qiyməti 1 manat 45 köpəkdir, cənab sədir. Onu götürsən, desən, baqquşdur, gedim yetim yesin uşaqlara, zatlara verim. Gəlsən kassaya, o arada 30 dənə nəsə məhsul alırsan çeşiddə. Bir də çeki qaldırırsan, görsən ki, baqquş 1 manat 90 köpəkdir. Bu o şeydən, piştaxtadan kassaya qədər nətər 45 köpək qalxdı. Sonra, belə inflasiya olmur, yox, da belə yoxdur, bu sürətlə inflasiya heç Keniyada olmayıbdır. Xahiş edirəm, bununla əlaqədər siz də öz rəhbəriyə çatdırasınız. Bu, yəni, lazım olsa mən bunu da bir məktub, zat, deputat sorğusu ilə. Əsl millət vəkili, bax belə olur. Deputat Rüfət Quliyev nə bahalaşmadan danışır, nə qiymət artımından danışır. Nə işsizlikdən danışır, nə də ki uşaq pulundan. Cəmi bircə dəfə bahalaşmadan danışıb. O da ki, baqquşun baha olmasından narazıdır. Əziz dostlar, görürsünüz Milli Məclisdə bizləri kimlər təmsil edir?